Ben bilirsiniz də Azərbaycanla Avropa arasındakı fərqi. Avropada heç vaxt elan etmirlər ki, indi sənəkarımız burada o da bilir, heç vaxt elan etmirlər ki, mobil telefonunuzu ya titrəyişə qoyun, ya da söndürün. Amma Azərbaycanda hər dəfə biz bunu təkrarlayırıq. Ona görə də nəzərə almanızı istəyirəm. Titrəyişə qoya bilərlər, ya səssizə qoya bilərlər. Çəkisinlər paylaşsınlar. Yox, əlbəttə 100%. Yəni biraz bizim indi burada texniki problemimiz var. Wi-Fi bura gəlmir. Yəni internet burada canlı olmayacaq. Siz götürə bilməyəcəksiniz. Amma kiminsə mobil interneti varsa, onlar istifadə edə bilərlər. Əziz dostlar, çox hörmətli ziyalılar, intellektuallar. Bu gün biz sıralarında 125 təşkilatı özündə birləşdirən İctimai Nəzarət Koalisiyası, Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi, Yeni Yazarlar və Sənətçilər İctimai Birliyi adından sizin hər birinizi bu bazar istirahat günündə bizim QYT evi və Mirzəcəlal Paşayev adına Mədəniyyət Mərkəzində xoş gördük. Bugün bilirsiniz ki, biz həmişə olduğu kimi silsilə tədbirlərimizi davam etdiririk və bugünkü həm qonağımız, eyni zamanda nəğməli, şeirli qonağımız Tahir İsmailovdur və biz Tahir müəllimi salamlayırıq. Eyni zamanda onun işığına gəlib yığışmış sizin kimi dəyərli Azərbaycan xalqının düşüncə adamlarını səmimi qəlbdən salamlayırıq. Qısaca olaraq iştirak etdiyiniz bu mədəniyyət mərkəzinin sahibi olan İctimai Nəzarət Koalisiyası haqqında məlumat verim. İctimai Nəzarət Koalisiyası 2015-ci ildə ölkə prezidenti İlham Əliyev cənablarının bütün sahələr üzrə ictimai qınağın və nəzarətin vacibliyi haqqında həm 2015-də, həm də ondan sonra dəfələrlə vurğuladığı bir konsepsiya əsasında 11 təşkilat tərəfindən təsis edilmiş 2016-cı ildə, 2015-ci ilin sonunda, eyni zamanda 2016-dan başlayaraq genişlənmiş və artıq 125 təşkilatı vətəndaş cəmiyyəti təsisatında özündə birləşdirən bir qurumdur. Bizim qurumun təsisçilərindən biri də Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzidir. Çingiz Abdullayev xalq yazıçımız və dünya şöhrətli, eyni zamanda Azərbaycan Yazıçılar Birliyinin katibi Çingiz müəllimin də salamını çatdırırıq. O hal-hazırda xaricdədir, iştirak edə bilmir. Və biz damın nəzdində bir neçə mədəniyyətlə bağlı qurumlar, mərkəzlər yaratmışıq. Onlardan biri də QYT evi və eyni zamanda Mirzəcəlal Paşayev, görkəmli bütöv Azərbaycan yazısı Mirzəcəlal Paşayevin adına Mədəniyyət Mərkəzidir. Və Mədəniyyət Mərkəzinin adına uyğun olaraq da demə olar ki, hər həftə bizdə müxtəlif tədbirlər keçirilir və tədbirlərin növbətisində də siz iştirak edirsiniz. 2 gün bundan qabaq Şam İşığı məclisi keçirilmişdi, o da ədəbiyyatla bağlı bir məclisdir. Bugün isə Sevgi Fantaziyası adlı kitabın müəllifi, ikinci kitabın müəllifi və çox maraqlıdır ki, özü fizik riyaziyyatçı olsa da, dəqiq elmlər belə deyək, sahəsinin adamı olsa da, eyni zamanda həm də ürəyi şeirlə, sevgi ilə, vətənə olan məhəbbətlə döyünən Tahir müəllim İsmailovun növbəti yeni esselər və şeirlər kitabının təqdimatına yarışmışıq. Bilirsiniz ki, Tahir müəllim Qazax, Axstafa bölgəsinin ən tanınmış kəndlərindən biri olan qədim Türk adını özündə saxlayan bir kəndin sakinidir və 56-cı ildə Poylu kəndində dünyaya göz açmış bu şair qəlbli dəqiq elmlər sahibinin kitabı əlbəttə ki, çox maraqlı olmalıydı. Təqdimat mərasimlərinin Kamil müəllim çox gözəl bilir, rast mənim ola bilər ki, bilməsin, ictimai xadimlər düzü o da yaxşı şeirlər əzbər bilir. İndi yəqin ki, Söhrab Tahirdən bir şeir deyəcək. Söhrab Tahir bizim həm də Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin təsisi ilk rəhbəri olub. Amma həmişə təqdimat mərasimində biraz çətinliklə olur. Çünki sizin hər birinizə kitab indi demək olar ki, paylanılıb, düzdürmü? Düzdür, biz Tahir müəllimdən xahiş etmişdik, kitabın elektron variantını verin. Özü fizikdir, bilir ki, internetin gücü nədir, atom bombasından da dəhşətlidir. Qoy kitabxana net portalında yerləşdirək ki, təqdimata gəlməmişdən əvvəl insanlar artıq
tanış olsunlar. Amma burada əsərlərin böyük hissəsi siz görürsünüz ya internetdə, ya jurnallarda, qəzetlərdə nəşr olunub deyənə, həm də çoxlarınız Tahir müəllimin dostu, belə deyə intellektdaşısınız deyənə, onların çox hissəsi ilə tanışsınız. Ona görə də mən çox danışmaq istəmirəm. Zaten onsuz da çox danışdım. Sözü vermək istəyirəm İNQ sədri, hörmətli Rasim Məmmədova, o həm də DAMN-ın birinci vice prezidentidir və burada gördüyünüz mərkəzlərin də rəhbəridir. Buyurun Rasim Məmmədova. Çox sağ olun. Çox sağ olun. Birinci səmimi etiraf edim ki, sizlərdən çox-çox üzr istəyirik ki, bir balaca soyuqluq var. Ancaq mənə elə gəlir ki, bizim hər birimizin qəlbimizdən keçən o dəyərli, o pozitiv notlar, gözəlliklər bizim bir-birimizə mütləq enerji verəcək və biz düşünməyəcəyik. Əlbəttə ki, deyərlərsiniz ki, deyə görə ölkənin bu qədər gözəl məkanları var, Azərbaycan yeri var, kitab mərkəzi var, digər-digər ünitapsı bağlanmış beynim var, beynəlxalq mətbuat mərkəzi var. Niyə görə məhz burada bu tədbir baş tutdu? İnsanın ən böyük kapitalı, ən böyük var dövləti insan tanımağı bacarmaqdır. Mənim rəhmətdə tanıdığı sözü var ki, deyirdi, düşmənlə milyon dollar qazanmaqdansa dostla zindanda yatmaq yaxşıdır. Çünki düşmənlə milyonu qazanarsan, arxadan vurar, hər şey gedər, həyat gedər. Dostla gedir, arxa-arxaya soyuqda, o taxtanın üstündə yatarsan 3-5 il sonradan o dostluq dünyaları fəth edir. Əlbəttə bilirsiniz də, dünyanın bir çox idarə edən insanların hamısı həbsdə yatır. Bilirsiniz, Erdoğanın özü həbsdə yatır. Bilirsiniz ki, Uğandarın özü həbsi bir adlanmanda olub. Emil Aşoğda həbs olub, mənəvi həbsdə olub. Ancaq mən Tahir müəllimdən tanış oldum. Bu, atamın dediyi kimi, ən böyük kapital insan tanımağı bacarıqıdır. Çünki dosta düşmən baxarsan, düşmənə dost baxarsan, evini yıxılar. Buna görə də Tahir müəllimdən tanış oldum, Tahir müəllimi dinlədim. Həm Tahir müəllimin özünün doğulub boya başa çatdığı o dediyimiz o gözəl məkan ki var ki, düz gedir çıxır Gürcistanın o dediyimiz Borçalı elinə qədər gedir çıxan Gəncəbasar, Qazax, Pakistafa bölgələri həmişə seçilib. Nəyə görə? Şirin ləhcəsi ilə. Şirin gözəl münasibətləri ilə, qonaqpərvərliyi ilə, isti əlin danışığı ilə. Mən özüm də, yəni Zəngəzurda, Qubadlıda, əslimiz oradandır. Ancaq mən doğulmuşam imişdirdə. Həmişə bu şeylərin vurğunu olmuşam ki, insan nə qədər şirin dilli olsa, insan nə qədər gözəl münasibət bəsləsə, bu miraf bir şeydir, insanın özünə gələcək. Və Tahir müəllimə də çox vuruldum. Yəni, stollardan gətirdim, oradan stollardan. Və Tahir müəllimlə tanış oldum, Tahir müəllimlə deyil, onun sakit pıçıltılı fikirlərini dinlədim, onun bu gözəl düşüncələrini dinlədim. Və eşidəndə ki, Tahir müəllim fizikdir və yaxud yollaşlar dedi, fizikliyirik, professorumuz var, dostumuz burada və yaxud tanış olduq. Artıq dostum deyirəm ona. Dedi, fizikliyirik. Əlbəttə ki, adətən bu dəqiq ilimlər, bu sahənin adamları bir əz lirikadan, bir əz, necə deyim sənə, bu musiqi, incəsənətdən bir uzaq olurlar ki, sərbəstlik, sakit bir elmi ixtimaları içindən. Ancaq bu gözəl insan həm o sərbəstlik, sakitlik ərəfəsində yazdığı fizika ilə bağlı elmi təhqiqatlar və bugün Ali Məktəbdəki olan dərsliklərlə bağlı yazdıqlarına nəzər salmışıq. Və bu tərəfdən də özünün yaşadığı, boya başa çatdığı o gözəl Poylu kəndində doğulan Tahir müəllim öz həyatındakı rastlaşdığı gözəllikləri qələmə alaraq tarixin, insanlığın, gələcəyin, bəşəriyyətin istəyirəm var. Əlbəttə ki, hər bir kəsə bu nəsib olmur, hər bir kəs özünün halal əməyi ilə qazandığı çörəkbulunu gələcək nəsillər üçün çatdırmır. Burada Kamil Nehrəmi eləşir. Mən onun bir çox kitablarının oxudusuyam və təqdimatı bax. Burada olur Kamil müəllimin, bax, mərkə ASTB-də baş elətrin madinidir və bütün Azərbaycan televiziyasının kollektivi də sizin kimi burada eləşir, Kamil müəllim çıxma gəlbilər. Ümumiyyətlə, yaradıcı insanlar ki, var,
Bizim borcumuz o yaradıcı insanların yaradıcılığına hürmət etmək, onun yaradıcılığını cəmiyyətə, ictimaiyyətə tanıtmaq və o yaradıcılıqdan insanlar bəhrələnməlidir. Məsəl üçün, Tahir müəllimdə bu yaradıcı insanlardan biri olduğu üçün biz həm İctimai Nədalət Komissiyasının kollektivindən, təşkilatının üzvlərindən, həmin digər yerlərdə çalışan vicdanlı insanları da dəvət etmişik. Həm tanışdırmaq, Tahir müəllim kimi artıq bugündən sonra Tahir müəllimin həyatda tutduğu mövqeyi bir dəstəkləyən bir insan kimi biz də öz qapılarımızı Tahir müəllimə açmışıq, əlimizdə gələn gücümüz çatanda edəcəyik bütün sosial şəbəkələrdə, portallarda, biləsiniz ki, İctimai Nədalət Koalisiyasının çox geniş Facebook səhifələri, YouTube səhifələri, online televiziyası və Dünya Azərbaycanları Mədəniyyət Mərkəzi səhifəsi, Sabitlik və İmkan Mərkəzi səhifələri. Yəni biz bir indiyənə qədər bəzən çox adamlar və sosial şəbəkədə olanları başqa cür adlandırırdı. Ancaq baxın, ölkənin birinci şəxsi, ölkənin ikinci şəxsi, üçüncü şəxsi, hamı sosial şəbəkədə. Çünki dünya əlimizin içindədir. Artıq biz buradan durub gedib, biz hansısa 10 manat qaz pulunu ödəmək üçün 50 manatlıq radara düşməməliyik. Biz buradan durub hansısa bir kağızı daşıyıb, hansısa idarə məhsəl təşkilatının qabağına qoyub vərəqlətdirmək artıq o dövr deyil. Onlayn internet, onlayn elektron hökumət artıq insanlar bu elektron hökumət portalı ilə əlaqədədir. Ödəmələr onlayndır. Artıq özümüz ana məktəb 5 yaşı var, Kanada'da gedir, bacım bir də qalıb, ördaydır. Mən onunla gündə görüşürəm, danışırıq, onlayn danışırıq. Ona görə də dünya artıq birləşir. Dünyanın da biz vətəndaşlarıyıq. Dünyanın dəyişmək üçün də özümüz dəyişməliyik. Özümüz dəyişiksə dünyada bir nəfər dəyişir, deməli dünya dəyişir. Ancaq inanıram ki, bu cür sağlam insanlar, bu cür dəyərli insanlar, bu cür çox kübar xanımlarla, elm adamlarla, yaradıcı insanlarla heç dünyanı dəyişmək lazımdır öyrədir. Bizim bir yerdə olmağımız dünyada dəyişir. Yəni, bu günlərin biz görmə nasıl dünyada yaşayır. Tahir müəllimin gözəl bir insanın, gözəl bir ailə babasının, gözəl bir el ağsaqqalının kitabına, bu nə kitabın adı, nədir? Sevgi fantaziyası. Əlbəttə ki, insanlar hər bir fantaziyanı, hər bir arzularını gözlərinin önünə gətirərək, onu xəyallarına qururlar. Nəsə o xəyallar gerçəkləşir. Mən Tahir müəllimi, bir təşkilat rəhbəri kimi, həm Çingiz Abdullayevin, təşkilatımızın prezidenti, dünya şöhrətli Çingiz Abdullayev adından, həm bizim vice-prezidentimiz, böyük bir sənətkar, şöhrət və şərəf ordenli xalq varlısı Profesor Ramiz Quliyevin adından, Niyamədə Musayevin adından bizim təşkilatın Mədəniyyət Mərkəzinin fəxri üzvüdür və din canlı komandamız adından sizlərin hər birinizə təşəkkür edirik gəldiyiniz üçün və biləsiniz ki, İctimai Nədalət Ordusu, İctimai Nədalət Kollektivi də özündə birləşdirən 125 təşkilatın hər bir üzvü də bugündən sonra Tahir müəllimin yaradıcılığına bir beyin, o yaradıcılıq artdıqca, o yaradıcılıq qiymət verildikcə onu sevəcəyik, onu təbliğ edəcəyik və onun işığına ora yığışan hər bir simaları yadımızda saxlayıb və onlara da Tahir müəllim qədər alından da böyük hürmət bəsləyəcəyik ki, görün nə qədər ziyalı insanlar bazar günü çətin durumda, çətin vaxtda, qaz pulunun bilirsiniz də limit olan vaxtında, o bilirsinin limit olan vaxtında hamınız gəlmişsiniz, probleminizi yaddan çıxarıb gəlmişsiniz, gözəl asakanın yaracılığının təqdimatına, kitabının təqdimatına. Əziz dostlar, əziz bacılar olmalı. Kəşkə hər kəs danışdığı kimi olar. Kəşkə hər kəs göründüyü kimi olar. Dünya onda gözəl olar. Mən Tahir müəllimin sevdiyim üçün, qısa bir müddətdə insanları tanımaq üçün və bax deyirlər 16 bir putdur çörək kəsmək lazımdır. Müharibə vaxtıydı, 16 kilo bir put edir. İndi ehtiyac yoxdur. Elə bir dənə səsikanı yeyə danışa-danışa tanıysan ki, kim bilir, yəni heç ehtiyac yoxdur. Ona görə də mən sizin hər birinizə və eyni zamanda Tahir müəllimə bir hədiyə olaraq mən bu cür formalaşmaqda, mən bu cür təşkilatı işləri yaratmaqda, bu cür belə bir patriot kimi Azərbaycan ictimaiyyətinə təqdim edən mənim mənəvi atam əslən İran astarasından olan, 90 yaşında dünyasını dəyişən, 70 il öz ölkəsində qərəkçilikdə yaşayan Söhrab Tahir, bilirsiniz, qızıl mühəndis ol, su mühəndisi, dünya
çaylarının arazı axıdır. Arazı səliyandan yox, çufadan deyil. Arazı qərbətdən, gəzgindən keçir, dərbətdən, gəzgindən keçir. Ortadan açılmış kitab kimidir. Durub astaralar sərhəd dininə, mənim qollarımı iynasap edin. Dikin astaralı bir-birinə, dikin çufaları bir-birinə. Görün, necə görür şairi. Və bu məhlifin bir gözəl də şehrini burada oturan ana bacılarıma, bizlərimizə, övladlarımıza ərhaman edəcəm. Burada bu günlərin Tahir müəllimin kitabının təqdimatına Nərmanov rayonundan deputatlar namizəd Ləman xanım da burada gəlib iştirak edib. Bugün Ləman xanım bir tanış olun. Gəlin almışlıq Ləman xanım. Ləman xanım da gənc, yaradıcı bir insan olaraq bu günlərin bu kitabın işimə yemişir. Və eləşir Ləman xanım. Yəqin ki, burada oturan insanlar sizi tanıyacaq. Yəqin ki, sizi çıxandan sonra bir əlaqə quracaqlar. Öz dəstəklərini verəcəklər və hətta öz gözəl fikirlərini söyləyəcəklər. Əziz dostlar, mən Seyrət Ayrın bir gözəl şehrini burada oturan hər kəsə ərmağan eləyərək sözü verirəm. Bizim çox gözəl professorumuz, yəqin ki, Asaqqal danışacaq. Seyrət Ayrın belə bir gözəl şehri var. Mən bunu həmişə mənə deyirdi ki, sən oğul bu şehrləri dediksən, sənin örmətin artacaq, səni sayacaqlar, səni belə. 20 il ona oğulluq eləmişəm, 20 il. Yəni, atama bacarmadığım vaxtın və ilahinin qisməti vermədiyini Söhrət Ayrı verdim ki, bəlkə o, bu miraf mənə bir qismət olub, bu gün də çox sevdirəm. Söhrət Ayrı hamını çox sevdirdim. Söhrət Ayrı başdan əvvə sevgiydi, onda nifrət yox idi. Onda küdrət yox idi, onda kin yox idi. O, heç vaxt öz şeylərini anlayı eləmədi ki, nəsə, bu alıb ki, məsələ yazmadı. Söhrət Ayrı, yəni ki, bu şeylərini almışlarınız mənə deyəcək necədir. Mən sizi bu qədər nədən sevdirəm? Mən sizi bu qədər nədən sevirəm, Tahir müəllim? Sizdən gili heybət edə bilmirəm. Hətta mənə qəsdən bir pislik edən şəxsə şifrət edə bilmirəm. Ey mənə dərs demiş əziz müəllim, mənə nifrət hissi vermədin niyə? Axı bu nifrətlə bölə bilərdim mən də bu dünyanı bu gün ikiyə. Ey nifrət, ey kədər, ey küdrət, dünyadan köçün. Nifrətsiz olmalı mən qət edirəm. Hamını bu qədər sevdiyim üçün bəzən də özümə nifrət edirəm. Kimə ki yaxşılıq edirəm hərdən, ürəyim sevinclə, fərəklə dolur. Bəzən də yaxşılıq edə bilmirəm, bu mənim özümə bir pislik olur. Ey Rasim, ey Tahir, qəlbini, eşkini, ruhunu bildir. Ancaq onu da bil hələ dünyada. Çox yaxşı olmaq da yaxşı deyildir. Öpürəm sizləri, eşq olsa sizlərə. Tahir müəllim, təbrik edirəm sizi. O gün olsun 100-cü kitabınızı bax bu kampaniyaya, bu kampaniyadan burada keçirəm. Və sözü verdik professorumuza, İmran müəllimə, buyurun. Mən dedim, Aydın müəllim apardı. Sevgidir.
publisistası bir obyektə qarşı olan sevgisini ona tərk düşən obyektə qarşı öldürücü tənqidə çevrilməsidir. Bu yazılarda onun qəlb çırpıntıları tam 20 il süren Troya səfərindən göz elinə dilənçi qiyafətində dönmüş və sevgili həyat yoldaşı Penelopanın rəğbətini qazanmaq üçün yarışmaya girən şəhər qalanlarını qəzəblə seyr edən Homer qəhrəmanı Odisseyin qəlb çırpıntılarına bəndir. Bunları bilirsiniz, Samson ona görə izah etməyə ehtiyac yox. Müəllifi rəhbər tutmuş var, böyük şairimiz. Səmad Turğunun bilsin ana torpaq, eşitsin vətən, müsəllə əskərəm, mən də bu gündən misraları ilə həmahir səslənməkdədir. Məqalələrə qısa nəzər salmış olsa, aşağıdakıları söyləyə bilər. Şeytan qulağından, Resul qəzeti 15-ci fevral 13-cü. Çan nəticə odur ki, Mikhail Bulgakovun Volandandı şeytanı çox insanların daha insancıdır. Necə deyərlər, burada bir deyim yazılmışdır. Filan gözə şeytan demə, şeytan indiyar. Ana dilin milli sərbəti bir okuyan zaman adam şahmat komandamız üçün də bu Avropa çempionu olanda Zakir Efendinin bizimle paylaşmış olduğu alına, yana yana qalına, ben Azerbaycan vatandaşıyam. Statunu mahkum sağlığı haydırmak isterim. Merhum şairimiz Zerifan Yağmur hakkında kaleme aldı. Peygamberden ve Yunus Emre'den gelen şair esisi ile müellif Türk dünyasını tanımış tribun ve özellik şairine layıklı bir söz seçeneği atmıştır. Koroğlu ve Nobel mükafatı makalesinde ise takdir etmediği bir yazıcının Nobel mükafatına giden yoluna kara ve yeke bir taş değirlenmiş ve bununla da Talih Toplusu adlı yazısıyla Grigor Perelman'ın 1 milyon dolarlık mükafatına ortak olmaya çalışan Çinlilerin kabağına Zülgerliğinin yazıç ve mevzuza karşı uzaktığı divar gibi kesilmesi mümkün olmayan bir set çekerek Özbey Esirli Zülfiye Nazarova Nazarif hatırlattı bana. Müəllif sevgisi məqaləsi isə Tahir müəllimin sənətinə olan sevgisindən, gördüyü işdən aldığı zövqdən və özünün müəllimlik peşəsinə bəslədiyi şərəf Müslüman xəbər verir. Bunun dalı uzundur. Mən burada kəsirəm bu söhbəti və keçirəm gələcəyə. Burada bu yazının axırında mənim nə qədər vaxtım yox, nə qədər vaxtım yox. Misal bir dənə şehrini orqovatın deyirəm, deyir ki, ya sinəmi, ya bax gör, görmür qəlbim, görmür qəlbim səni hər dəqiqə 60 dəfə anmaqla, qorunda 60 dəfə yanmaqla, yanıb kül olur, sonra simruqdaki yerdən oyanmaqla, onu dostunla birlikdə çevirəmişik, əlavə edəmişik. Əslində anlamaq yanıb kül olduqdan sonra yenidən yaranmaqla baş verir. Anlamanın başqa bir asan yolu yoxdur və deyilənə görə və Tahir müəllim də bu yolda yanaraq, kül olaraq, təzdən yenidən yaranaraq simru kuşu misalı davam verilir. Bu yolda ona uğurlar görürəm. Mən bu yazının axırında əlavə edəmişim, təqdimatla bağlı yazıya söz atırım. Tərdimatı da burada qeyd edəmişim. Amma bundan danışmaq istədiyim şey nə? Bu keçmişim. Bir də gələcək haqqını danışmaq istəyirəm. Yəni, bildi bilirsiniz ki, Allah Türkiyə şeydir, heç bir nə deyilsən onunla yoxlamazlar deyilir, nə deyilir? Cenzura. Cenzura filan gəlir, yoxdur, kim nə gəlir, yazır və eləfir. Biraz da pul var, verirsən, bu da çap olur və eləfir. Yəni, bu geniş yazmış şeydir. Yəni, hara gedirsən, rast gedirsən, təqdimatlara düzəmi verəyirəsin. Mən daha rahatlığında fikrim bu şeylərdən çox olar. Yəni, kitab yazılığı, təqdimat olunur, verəyirəsin. Mən bunu dilə gətirmişəm, müəyyən yerlərdə, yoldaşlar arasında. Amma istəyirəm, bir rəsmi olaraq, bugün hangi 26-cı və 2020-ci, gözəl bir 2020, 20-ci, 20-ci. Mən istəyirəm ki, Tahir müəllim, oxuduğunu tapan yazısı olur. Yəni o dərsində istəyir şeyini nə iş görür, gördün amma oxuduğusu olan yazısı olur. O bir başqa bir şey. Yəni o onun
Həm də fiziki var. Deməli, misal üçün deyər ki, Cerom Zəmit Çerezmir olubdur. Bir dənə kitab yazdık 1951-ci ildə. Bu kitab hər Amerikada 250 min nüstə satılıyor. Yani yapıldığımızı deyelim. O adam ondan tarafında paraya kiraletmen yazdı ama hiçbirine de ihtiyaç olmuyor. Ben söyleyeyim ki Tahir'in der ki çalmış kimi bir tane kitabı oldu. Yani Reşat Nuri bir tane çalmış. Bir çalmış nasıl bir de kolunu kendine de atlar ya da bazen de böyle. Ve ben istemiyorum ki o var. Tahir son zamanlar demeli deri kürmen maraklanıyor. Yalancı şahidi yanında olan. Yani o dedi ki neçə illərdir yani. Demali İsmail Işıqlı Dəlikürün. Özə, mən də bizə dedim bu Dəlikürün. O da ki dedi yox yox. Va 70 cindirlərmiş. 68-də buraxmanı. 68-də buraxmanı. Təxus lan demali. Bu nədən xəbər verir? Ondan xəbər verir ki mən dediyim şeydə bir həqiqət var. Bu yani o Candar ağa filan böyle. Özde bizim grupumuz var bir 10 nəfərdən ibarət. Ki daima yarışmalar aramızda olur. Həmişə birbirimizə bəy deyirik, müəllim deyirik, dost deyirik, qardaş deyirik. Bir də başladı tarih yazanda ağalar dedi mən bu Cahandar ağalar deyirəm. Düzüm deyirəm. O da oradan gəlir. Mən arzu edirəm ki Tahirin bu potensial enerjisi kinetikə çevrilsin. Və kinetikə çevrilən şeydə artıq dünyada özünə yer tapır bir yerdə. Yəni təbiət boşluğu sevmir. Bir yer boş olan kimi orada bir şey ölecek. Mən bir şey demək istəyirəm. Deməli bu bilirsiniz, bilmirsiniz, bilmirəm. Bəzən adam misal üçün 70 il yaşayır amma bir şey yanına həmişə gedir, ona fikir vermir. Yani ben bu magnetofon da görmemiştim. Yani magnetofon görəndə bir dəfə nasıl danışdıq? Sonra da bunu bana, malum bu da senin danışmın deyir. Tamam sonra deyim, bu ben deyir. Ben bu ben deyirəm. Çünkü ben danışanda öz sesimi orada magnetofondan çıkan kimi heç vaxt eşitmemişim. Bunun səbəbi aydındır yani fikirləşəndə görəndə artık başa düşəndə ki, belə bir şey var, üstündə düşünürsən. Və səbəbini də tapırsan ki, sən danışanda bu səs tellərinin filandır, bədənindir. Yəni bu sənin içərdən də qulaq tərəfə bir təsir gedir. Bir daxildən çıxan söz də fırlanır, gəlir. Söz nə var ki, hər yerdən keçən bilir, gəlir qulağına deyir. Nəticə itibarilə bizim danışanda özümüzün eşitdiyimiz səslə, qıraqdan qulaq asanın eşitdiyi səs fərqli edir bunlar yəni. Tahir'de böyle bir şey var. Tahir'in şehirlerinden bir şehre geçiyor. Tahir'in şehirlerinde böyle görüntü. Bu adam o şehir diyende özü değil ha. İçeride öyle bir güçlü şey var ki. Vulkana benzer geçenlerde istifade ediyor uşaklar. Vulkan, zelzele demirler. Vulkan bir de neyse değiller. Şimdi bir şey. Zelzele. Bunlar Türkiye'de de geçmiş olsun diye kardeşlerimize. Özəzər olub, Elazadan, Malatya'dan filan. Allah önəmlərə rəhmət eləsin. Qalanlar da səbir və yaralılara şifalar diləyək. Mən orada işləmişəm uzun müddət, onun da təsiri var yəqin. Amma ümumən bir millət elə deyilmi? İki dövlət. Deməli, Tahir belə görmür ki, o şeyləri deyəndə, o içindəki o sevgi, o vulkan və ilaxı təsir nəticəsində çöldəki sözlə, içərdəki söz, səs, belə deyək, da bunlar qarışıb, gözəl bir simfoni, gözəl bir ansambl şəkilində zuhur edir, öz üçün yəni. Amcası mən qıraqdan dinləyən adam üçün, bu almanlarda gotik hərblər deyirlər, gotik bilirsiniz da, yəni kiril var, latın var, filan var, bu da gotik qırılan hərblərdir, yəni A gəlir, belə quyruğu, belə riyaziyyatlar şəkilində deyir onu. Mən deyirəm, şehrində belə qırılmalar var. Onu ona görə gözəldir, hamısı gözəldir. Çünki onu hiss edirəm içəri. Mənim evdə də yoldaşım sevir, Tahir müəllimi sevirəm. Deyir ki, sən nə sevirsən? O da onun stilidir. Nəsə, belə şey, bizim ümumi qrupun belə bir düşüncəsi var ki, Tahir müəllim,
şeiri, şeir gözeldir. Yani şeir ilahi bir şeydir. Ama olsun da Tahir Öz de ilahidir. Nasır da ilahidir. Yani Tahir Malim şeiri koysun Nasır'la. Yani bütün gücünü versin Nasır'a. Benim arzumdur. Samimi olarak derim. İsteyimdir ki ölmemiş onun güzel bir güzel bir eserimiz. Yani böyle bir eser ki yani o heşaya, bu hatıra, bu güzel böyle çeşti. Bana nazirledi. Böyle yaptı. Gözeledi. Ama yani bir doğrudan da şey, ahı imkanı var bunun. O imkanı. Ben telemem ortağı. Onun devrinde de ben hazırlaştırmışam. Lapşı'da çevirdiğim, ne bildiler de güzeldi. Şimdi inşallah o gün neticesinde görelim değilim ben. Misal gösterebilirim. Vadif Nesli şehirle başlamıştır. Dostumuzdur. Yani o güzel de şehirlerimize, o ilk şehirlerin kitabını Resul Rıza rahmetli deyip ki, bəli, geldi, yeni bir turuna geldi Bakara filanı. Ama gördünüz sonra keçdi Nesra. Yani sözünü de dedi. Ben iman edirəm ki, kardeş benim sözümü işiləcək. Şahitsiniz. Ve ben neticeyi görmek istedim inşallah. Ötürüyorum. Bunları bizim keçen tecrübatta müeyyen tecrübemiz var. O tecrübe ibaret olunan ki, bizim grubun uşaqları hamısı bu işten haberi olandır. Geri gelmişken bize kitabı Tahir Marun daha babaktan verip hazırlıklıyız. Ben dedim kocayım kitabı okumamışım. Nereye değil. Ben kitabı tamamını okumuşum. Aslında çok hissesi de var evvelceden. Şehirlerle filanı da. Ve o okuduğumu Tahir bilir. Çünkü bizim bir balaza yığıncağımız olur. O yığıncakta ben kitap hakkında fikirlerimi söylemişim. Zakir müellim şahitti. Şimdi hayat edelim şahit kim buraya çıksın. Burada zamanın kabağında seyirlesin yani. Tahirliğini Zakir Mardin'de benim telefonum oldu. Moskova Devlet Üniversitesi'nin mezunudu. Ve halalında profesördü. Patrik Üniversitesi'nde, yok Teknik Üniversitesi'nde elektronik kabuğunda. Pizza tabirasında ve bir de akademiyanın pizza tabirasında. Bir de benim sesim çattı danışmaya. Sen şimdi Test imtihanı için gençlerin hazırlanması, televizyonda onlara ders geçirmesi mesela vardı. Onu bana havale edilmişler. Ve o vakti Mehmet İsmail demeli üzvüydü şeyin, nedir bu, rehberiydi televizyonun. Ve Mehdi Osmanoğlu da gençli redaktasındaydı. Ve onu bana havale edilmişler. Ben bir adama iki adam vermedim. Ben demeli dedim, biyoloji ayrı, kimya ayrı, fizik ayrı, realitet ayrı vesaire. Ve her bir ders, her bir şeyden de, ne deysen, predmetten, ya ki beş tane, altı tane ders ise, her dersi bir adam. Yani bir adam hamsını yok. Her dersi bir adam. Çok yakışı geçti. Ben özüm de bir ders verdim. Hamınki çıktı, benimki yandı. Bir adam dedim, burada denedim. Günaydın hürmetli tüfekimiz. Bunun için doğrudan şerefli yokmuştur. Yine bir güzel tekdimatta çıkış elemek. Yani ben bilirim ki çok adam danışmasıydı. Ona göre kısa danışacağım ama kısa da olsa öz nitkimi üç kişiye vereceğim. Bildiğiniz gibi bu şairin ikinci tekdimatıdır. Ve mevzu da biliyorsunuz. Kitabın adı da sevgi fantaziyasıdır. Mevzu da muhabbet, sevgi mevzusudur. Gözellerdir. Onda elbette böyle bir sual çıkar ki mesela gözellerden o kadar çok meşhur dahi şairler yazıp Füzuli,
Seyid Əzim Şirvani, deyək ki, Əli Ağa Vahid və s. Onlardan sonra məhəbbət haqqında başqa nə demək olar ki, ki məsələn, indi biz bu şairin bu kitabını təqdimatındayıq. Amma əlbəttə ki, bu elə deyil. Çünki əgər məhəbbət yalnız gözəli toy gərdəyinə gətirməkdən ibarət olsaydı, onda doğrudan da elə məhəbbət haqqında artıq bu tema bitmiş, tükənmiş olardı. Amma məhəbbət, sevgi çox ülvi, çox gözəl hisslərin o qədər böyük qanması, kompleksidir ki, onlar nə qədər yazsın, yenə də bunu tam əhatə eləmək mümkün deyil. Ona görə bu tema, məhəbbət teması həmişə aktual olaraq qalacaq. Məsələn, deyək ki, əslində, üç əsas rəng var da, qırmızı, yaşıl, göy. Və bütün o çalarları bu rənglərin müəyyən proporsiyasını qarışdırmaqla almaq mümkündür. Amma bu çalarlar da bildiyimiz kimi milyonlarlandır. Və ona görə də bu məhəbbət, sevgi hissləri, gözəl hissləri də belədir ki, o qədər çalarlar var ki, o qədər orada qarışıqlar var ki, ona görə nə qədər yazsın yenə də bu tema qutarmayacaq və nəticə deməli birinci sənin nəticəsi olur ki, bir sələ şairin məhəbbət mövzusunda çox təqdimatında iştirak edəcək. Çıxışımın ikinci hissəsi ondan ibarətdir ki, mən bu o qədər də yaşlı olmayan, amma o qədər də cavan olmayan ağ saçlı şairimizə baxıb fikirləşirəm ki, bu məhəbbət insanın həyatında hansı yaşda başlayır, hansı yaşda qutarır. Məhəbbətin əslində hansı yaşda qutarmağın mən dəqiq bilirəm. Məhəbbət insan öləndə qutarır. Bəs məhəbbət nə vaxt başlayır? Məsələn, deyək ki, uşaq bağçasında bir balaca oğlan qarşı partada oturan çiçi qızın saçını dartırsa, bu artıq məhəbbətin təzahürüdür. Yəni ki, uşaq bağçasından da biraz da o yana gedmək lazımdır. Amma nə qədər mən onu deyə bilmərəm. Və dediyimiz kimi, məhəbbət ancaq yalnız insan həyatını bitirəndə bitirsə, deməli, buradan yenə də ikinci hissədən də belə nəticə çıxır ki, bir sərə şairin dəvəti ilə yenə də bu məclisə, bu təqdimata, bu məkana yenidən qayıdacaq. Və çıxışımın üçüncü, sonuncu hissəsində deyirəm ki, öz fikirlərini ifadə etmək bacarığı, xüsusən də obrazlı ifadə etmək bacarığı çox böyük xoşbəxtliyidir. Və bu bizim şairimizə qismət olan bir xoşbəxtliyidir. Mən hətta deyərəm ki, o bir diqqətə də eləyirəm ki, hər adama bu verilmir, öz fikirlərini belə obrazlı ifadə eləməyə. Ona görə şairə mənim tövsiyəm ondan ibarətdir ki, İlham gəldi, yazmaq lazım. Əgər fikirləşdirəm ki, bəlkə kiminsə xoşuna gəlməyəcək, bəlkə kiminsə xoşuna gələcək, onda deyim ki, heç nəsr də alınmayacaq, nəzm də alınmayacaq. Və bunu da qeyd edeyim ki, əslində hamının xoşuna gəlmək mümkün deyil. Heç bu lazımdadır. Tək ki, sənin əsas odur yazdığın özünün xoşuna gəlsin. Və mən əvvəlcə çıxımın birinci hissəsində dediyim kimi, bu hisslərin qanması, kompleksi o qədər genişdir ki, mütləq kimlərsə sənin o dediyin hisslərə köklənmiş olacaq və həmişə sənin oxucun olacaq. Ona görə mən sözümü bitirirəm və şairimizə yaradıcı uğurları arzulayıram və arzulayıram ki, hamımız yenə də bu kollektivlə elə burada daha tez görüşək. Sultan Bəli, buyursun Sultan Bəli. Şirəli yazdım sizə. Sultan Bəli, biz təmiş edirik Sultan Bəli. Sultan Bəli, nazik edirmiş. Yo, gerçek. Ben bir tek bir şey söylemeliyim. Sonra böyle bir yapacağım. Tahir Məllim, biləsiniz ki, sizin görüşünüzə, kitabınızın təqdimatınıza Sultan Məllim ilə bərabər
burada Agil Agil Tağıyev duraya tanısınlar. Agil Tağıyev də Nərmin Xətai rayonundan 300 sayıdan beri özünü sınayır və inanıram ki, bizim hamımızda gənclər Sultan müəllimə dəstək olacaq və bugünkü görüşdə də kitab təqdimatında da biz geniş ictimaiyyətə Sultan müəllimi təqdim edəcəyik, necə Agili Ləmanı təqdim edəcəyik. Buyurun. Hörmətli dostlar, mən demək olar ki, arvadımdan gəlib elə birbaşa bura məclisə gələsi, təxminən belə alındı. Bəli, Neftçaladanım və oradan üçüncü dəfədir mənimcə. Tahirlə bağlı, Tahir mənim tələbə dostumdur və həmişə hər bir dövrdə özünə məxsus maraqlı bir insan olur. Əvvəl oxucu kimi, sonra yaxşı şahmat oynayan kimi, yaxşı dost kimi. Və son illər isə onu artıq yazıcı və şair kimi görürəm. Bu siz mənim